Salam dostlar. Bugün Nicat doktorla birlikdə uşaqlarda xəyallıq dediyimiz xəyal torbasına enməməsi ilə əlaqədar qısa bir video hazırlamağı planladıq. Nicat doktor, bildiyimiz kimi özəlliklə uşaqlar, xüsusilə uşaqlar doğumda bəzən xəyalların biri ya da ikisi xəyallıq torbası dediyimiz xəyal dediyimiz orqanın içində yumurta ələ gəlmir. Bəzən bu qasıq kanalında olur, bəzən qasıq kanalında da ələ gələ bilmir. Bəzi uşaqlarda tək tərəfli olur, bəzi uşaqlarda iki tərəfli olur. Bunlar qarşılaşdığımız şeylərdir və az qarşılaşmırıq. Çox qarşılaşırıq. Təxminən 200-300 uşaqdan birində, oğlan uşağın birində qarşımıza çıxan, tam istatistik verməmiz yanlış olur, amma aşağı-yuxarı bu dəyərlərin arasında qarşımıza çıxır. Görürük biz bu xəyaların xəyalığa enməməsi. Səni öncə xəyaların bir inkişafı ilə əlaqədar bir 30 saniyədən sonra bizim bu müddətdə nələr etməmiz lazımdır ailə olaraq, yəni ailələrə bir bilgi verməni xahiş edəcəm. Uşaq normalda doğulduqdan sonra xəyalar xəyalıqda, yəni torbada olmalıdır. Sən də qeyd etdiyin kimi bir tərəfli və yaxud da iki tərəfli olmamasına enməmiş testis və yaxud da tibbi adı ilə kriptorxidizm xəstəliyi deyirik. Bu zaman xəyanın mütləq torbaya endirilməsi vacibdir. Uşaqlarda normal... Sual verin, burada araya girəcəm. Bəli, buyurun. Doğar doğmaz mı, yoxsa bir zaman vermək lazımdır? Uşaqlar doğulduqdan sonra 6 ay ərzində xəyaları torbaya enməsi davam etdiyi üçün 6 ay ərzində uşaqları enməmiş testisdən dolayı əməliyyat etmirik. Xəyadan dolayı. Enməmiş xəyadan dolayı əməliyyat etmirik. 6 aydan sonra əgər yenidən müayinə edirik, enməyibsə, o zaman əməliyyat olunur. Demək ki, burada qısa bir bilgi verə bilərik, deyəm mi, doktor? Xəyalar normalda ana qarnında böyük hamiləliyin başlarında böyrək səviyyəsində olur, deyilmi? Böyrəyin yanında olur. Yavaş-yavaş bu enə-enə qarından boşluğa qasıq kanalı dediyimiz o öncəki videolarımızda, qasıq yırtığı videolarımızda kanalın burada da gördüyünüz bu qasıq ya da burada ola bilər. Kanaldan çıxıb xəyanın içinə enir bu proses, deyilmi? Əgər uşaq zamanından öncə doğubsa, 23 haftəlik doğmuş bir uşaq var, 600 qram doğmuş bir uşağımız var. Bu uşağın xəyasının enməməsi zaten normal bir şey ola bilər. Bu uşaq da kanalda da ola bilər. Qarının içindən çıxmış xəyan, daha doğrusu kanalın üst qısımlarında da ola bilər. Xəyanın içində də ola bilər. Kanalda görməyə də bilərik. Öyle bak, xəstələrimiz də olur, deyilmi? Deməli, hamiləliyin yaşı ilə, hamiləlik yaşı artdıqca, yəni 39-40 həftəyə doğru xəyanın içinə tam enmiş olması lazımdır, deyilmi? Çox doğru. Deməli, sən də vurğuladığın kimi, böyrəklərin yanında yerləşmiş, ana qarnında doğulmamış bir uşağın böyrəklərinin yanında yerləşmiş xaya 3 fazından enir fazları şeyə. Çox torbaya. Yəni bu demək istəyirəm ki, bu hər hansı bir fazda bir problem olduğu zaman orada qalır. Orada qalır. Birinci fazda problem oldu, qarında qalır. İkinci fazda problem oldu, qasıqda qalır. Üçüncü fazda problem oldu, torbanın həmən girişində, üstündə qalır. Buna görə də biz enməmiş testləri dərəcələndiririk. Abdominal qarın enməmiş testisi, qasıq enməmiş testisi. Fotoğrafdan gör, burada ya da burada. Oradan göstərərik. Buna görə də əməliyyat planlaması seçirik kamil. Ha, anladım. Demək ki, tək tərəfli ya da iki tərəfli olması bizə bir şeyləri bu izləmdə dəyişdirirmi? Bəli. İki tərəfli inməmiş testislər olduğu zaman, iki tərəfli kriptoxidizm olduğu zaman biz uşaqları cinsiyyət anomalları açısından, cinsiyyət qüsurları açısından uşaq endokrin həkimi ilə birlikdə izləyirik. Çünki altta yatan başqa xəstəlik var. Bir də bunlara bəzən görürsən ki, daha dərin hipospadiyaslar ya da bənzəri xəstəliklər yanında paralel getdiyi durumlarda, yəni şübhəli cinsiyyətlə əlaqədar durumlar olub, bunu da araşdırdığımız xəstələrimiz olur, deyilmə? Cinsiyyət üzünün xəstəlikləri də paralel gedərsə, bu zaman cinsiyyət qüsurları daha çox artır. Necə? Xəstə doğdu, uşaqımız doğdu, xəstə deməyə, uşağımız doğdu, xəyada və qasıq kanalında mən də sən də müayinə etdik, xəyanı görmədik, deyilmə? Bu durumda ultrason çəkdirəkmi? Yoxsa ultrason çəkdirmədən birbaşa daha iləri görüntüləmə ya da müdaxilə etmək lazımdır. Bu durumda sən nə deyirsən? İki xəyası olmayan bir uşaq doğdu, amma xarici cinsiyyət orqanı oğlan cinsiyyət orqanıdır, penisdir. Yəni normal bir penisi var. Bu zaman abdominal dediyimiz qarın inməmiş testisi olaraq düşünürük. Bir haşiyəyə çıxıram. İnməmiş testisin, yəni kriptoxidizmin, enməmiş xayanın diagnozu uşaq cərrahının fizik müayinəsində, yəni əllə müayinəsində qoyulur. Yəni altın standart budur. Ultrason isə, UZI isə köməkçi yardımcı vasitələrdir bizə. Digər orqanla, digər xaya ilə qarşılıqlı ölçülərində fərq olunması və yaxud da əlimizə gəlmir. Birdən noxud qədər olub da orada yerləşmiş ola bilər. Onun üçün ultrason istəyirik. Amma əlimizə gəlməyən
Yani kasık kanalında olmayan yumurtaların bir manalı altın standart, kızıl standart şeyi diagnostik ve muayenesi laparoskopidir. Yani göbekte deliğinden girip karına biraz hava verip karının içeriden şiştirip kamerayla bakıp orada olup olmadığını görmek. Ama bu arada ben hatırlam ki uşaq doğdu. Mən ailəyəm, deyirəm ki, qarına girmək bir əcin vazifdir, öncə bir ultrason ilətdirək. Bu, oluna bilərmi? Təbii ki. Öncə ultrason ilətdirə bilirsən, amma ultrason yenə onu göstərməyə bilər o balaca testi xayanı orada, deyil mi? Bəli. Yəni, göstərə də bilir, göstərməyə də bilir. Göstərməzsə, laparoskopi qızıl standart olaraq girib qarının içinə laparoskopi ilə baxılacaq. Sual oluna bilər. Bəli. Enməmiş test yumurtanı əməliyyat etdirməsən, hansı fəsadlar ola bilər? Ən önəmli, bəl zaten o mövzuya gələcək. Xayası enmədi, əməliyyat etdirmədik. Nələr olacaq? Birincisi keyfiyyətsiz sperm istehsalı. Yəni xaya sperm üretən, sperm yetişdirən orqandır. Bu da ileride sonsuzluq səbəbi ola bilər. Yəni enməmiş yumurta keyfiyyətsiz sperm istehsal eləyəcəyi üçün belə kabaca desək, ileride sonsuzluq səbəbi ola bilər. İndi bu bir dırnaq arasında mən də bir şey əlavə eləyə bilərəm mi? Deməli, xaya normalda ana qarının içində olan xayanın çölə çıxmasının səbəbi bu sperm dediyimiz bu insanların çoxalması üçün gərəkən maddənin istehsalı üçün normal qarının içərisində olan 37.5-38 arasında temperatur bunu pis yöndən təsir edir. Keyfiyyətsiz xayan hatta geri inkişaf, natrofiyasına səbəb olur. Zaten inkişaf prosesində xayanın qarının içindən çıxıb, böyrəyin yanından çıxıb, xaya torbasının içinə gəlməsindəki məqsəd də o temperaturun 1-2 dərəcə daha aşağı düşüb, o aşağı temperaturda keyfiyyətli sperma, çoxalma maddəsi istehsal olunmasıdır. Deyil mi Necət? Doğrudur. İkinci səbəb xərçəng xəstəliyidir. Bu normal olmayan xaya uşaq böyüdükcə xərçəng xəstəliyi. Yəni atıram 35 dərəcədə yaşaması gərəkən, olması gərəkən xaya 37.5-38 dərəcə temperaturda qalınca burada xərçəng hüceyrələrin inkişafı arta bilir. Arta bilir. Atrofiya olub, atrofiya sonrasında da bunlar inkişaf edə bilir, deyil mi? Sən sözünü kəstin biraz Necat, amma sən daha yaxşı bilirsən yəni, bunları mənim. Yəni demək istəyirik ki, həm sonsuzluq, həm də xərçəng xəstəliyi səbəbindən dolayı bu xəstələri əməliyyat edirik. İkinci bir sual ola bilər. Əməliyyat etdikdən sonra bu risklər tamamən ortadan qalxdımı? Xeyr. Məsəl üçün, bir uşaq enməmiş testis nədənilə 6 yaşında əməliyyat edirik. Bunun həm yumurtası keyfiyyətsiz sperm istehsalı, yəni üretimi açısından, həm də xərçəng xəstəliyi açısından risk altında olmağa davam edir. Amma o zaman deyir ki, biz niyə əməliyyat edirik? Bu risk 5%-dirsə, 5% də qalacaq. Bu risk uşaq oğlan kişi 30 yaşına çatanda 100%-ə qədər çıxmayacaq. Yəni 5%-ə davam edəcək. Yəni demək istəyirəm ki, əməliyyat olunmazsa bu yaş böyüdükcə sən daha yaxşı bilirsən 100%-ə qədər artacaqkən bu risk əməliyyat olunursa 5%-də durar. Amma bu 5%-i 3%-ə düşürə bilmərik, deyil mi? Düşürə bilmərik. Və ona görə də uşaqlar əməliyyat olduqdan sonra mütləq əməliyyat olan həkimin tərəfindən bəlli aralıqlarla kontrol müayinələrə gəlməlidir. Yəni mən hatırlam ki, bir uşaq biraz gec qalındı, diaqnoz qoymadı, 3 yaşında qasıq kanalında olan xaya endirildi ya da qarında olan xaya endirildi. Aha. Əməliyyatdan sonra bir daha da heç bir həftə sonra getdim kontrola, bir problem yox dedi doktor, işlər yolunda gedir, bir də 3 ay sonra gələrsə. Mən 3 ay sonra bir də unutdum bunu, ömür boyu getmədim. Yox. Yəni bu yəni o risk davam elədiyi üçün bu uşaqlar mütləq kontrol həkim altında, həkim nəzarəti altında olmalıdır. Necət, yetərmi yoxsa davam söyləyəcəyim bir şeylər var mı? Sualları aşağıdan yazarsınız, cavablamağa çalışarıq gücümüz yetdiyi yerə qədər. Hələlik sağ olun.